Paşinyanın son Qarabağ açıklaması etirazlara səbəb olub. Yerevanda mətbuat konferansı keçirən Paşinyan deyib ki, Azərbaycanın 86.600 kvadrat kilometr ərazisinin bütövlü ərazisini tanıyır və buraya Qarabağ da daxildir. Amma Xan kəndində isə separatçılar Paşinyanın bu açıqlamasına etiraz edirlər və deyirlər ki, heç vaxt Azərbaycan tərkib hissəsində olmağa razı olmayacaqlar. Əvvəla siz bu Xan kəndi Yerevan qarşıdurmasını necə dəyərləndirərdiniz? Və eləcə də Azərbaycan və Ermənistan liderlərinin Moskva görüşü ərəfəsində 25 mayda Moskvada keçiriləcək bu görüş. Paşinyanın açıqlaması sizcə nəyə görə əhəmiyyətlidir və İlham Əliyev də Ermənistanın ərazi bütövlüyünü tanımalıdırmı sizcə? Sizin bu məsələ münasibətiniz. Əvvəla Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü tanımaq, o cümlədən Qarabağ ərazisində Azərbaycan ərazisi kimi tanımaq haqqında bəyanatı adekvat, beynəlxalq hüquqa uyğun bir mövqedir və əslində Paşinyan xeyli müddətdir ki, bunu bəyan edir. Hələ ötən ilin oktyabr ayında Praqada imzalanmış bəyanatda elə bu nəzərdə tutulurdu. Sadəcə olaraq orada xüsusi olaraq vurğulanmırdı ki, Qarabağda Azərbaycanın tərkib hissəsidir. Amma bəs necə ola bilər ki, 86.6 min kvadrat kilometr ərazi Qarabağsız alınmaz axı? Təbii ki, Qarabağda onun içindəydi. Həmin o Praqa sənədində, Praqa bəyannaməsində Almata bəyannaməsində istinad olunurdu. Almata bəyannaməsində də Azərbaycan Sovet Sosialist Respublikasının son sərhədləri nəzərdə tutulurdu. Hansı ki, BMT-də Azərbaycan müstəqil dövlətinin sərhədi kimi tanınıb. Yəni, əslində Paşinyan uzun müddətdir ki, bu bəyanatı verməyə gəlirdi. Mən hörmətli izləyicilərin yadına salmaq istəyirəm ki, hələ payızda məşhur açıqlaması olmuşdu ki, mən elə bir sənəd imzalayacağım ki, buna görə məni bəlkə xəyanətdə ittiham edəcəksiniz, bəlkə məni devirmək istəyəcəksiniz. Amma mənim tək istəyim odur ki, Ermənistan özünün BMT tərəfindən tanınmış 29.8 min kvadrat kilometr ərazisində erməni xalqı xoşbəxt yaşasın, nəhayət inkişaf eləsin. Yadınızdadır mı bu bəyanatlar? Ona görə Paşinyan əslində bura addım-addım məqsədli şəkildə gəlir. Nəyə görə gəlir? Ona görə ki, o ölkəsini doğrudan da Rusiya əsarətindən və bu müharibə avanturasından qurtarmaq istəyir. Əziz həmvətənlər, axı biz bilirik, xüsusən yaşlı və orta nəsil bilirlər, şahid olublar ki, bu Qarabağ müharibəsini vaxtilə Kreml başladı. Məhz Sovet İttifaqını əvvəlcə dağılmaqdan saxlamaq məqsədi ilə başladıblar bunu. Sonra da Cənubi Qafqazı nəzarətdə saxlamaqdan ötürü bu münaqişədən, bu müharibədən istifadə ediblər. Burada erməni xalqından istifadə olunub, çox açıq şəkildə. Erməni xalqı əslində bu müharibədə vasitə kimi Rusiyanın imperiya siyasətinə xidmət edib və buna görə demokratiyadan da məhrum olub, iqtisadi inkişafdan da məhrum olub, Avropa Birliyinə inteqrasiyadan da məhrum olub və çoxlu itkilər verib. Və axırda da məğlub olub hərbi baxımdan. Ona görə nəhayət Ermənistanda bir adekvat siyasətçi çıxmalı idi ki, xalqına bu həqiqəti desin ki, bu cəlb olunduğumuz Qarabağ uğrunda müharibə Ermənistana heç nə verməyib indiyə qədər. Baxın, bu son 30 ilin ərzindəki bu qədər onlar da itki veriblər, bu, onların da xeyli problemləri var bu məsələ ilə bağlı. İndi bizim daha çox olub, çünki onlara Rusiya kömək eləyib, bizim torpaqlarımız işğal altında olub, bizim itkilərimiz daha çox olub. Rusiya onlara kömək eləyib. Amma onlar da bir şey qazanmayıb. Bax, onlar da faktiki müstəqilliklərini əldən veriblər. Bugün də tam müstəqil ola bilmirlər. Hələ də ərazilərində Rusiyanın hərbi bazası var. Deməli, onları istifadə eləyib Rusiya imperiyası, Maşa kimi, Qafqazı öz nəzarətində saxlamaq üçün vasitə kimi istifadə eləyib. İndi Paşinyan öz xalqına bunu açıq deyir ki, biz nəhayət qurtarmalıyıq. Burada Rusiyanın əlində bir vasitə olmaqla bizim həyatımız keçməməlidir. Başqa bir dünyada var. O dünyada, qərblə inteqrasiyada bizim perspektivlərimiz var. Düz deyir. Kimdir ki, Ermənistanı təhdid eləsin? Əgər o bizimlə ərazi bütövlüyünü qarşılığı tanıma haqqında saziş imzalayacaqsa, Türkiyə ilə də barışacaqsa, onunla kimin nə işi var ki? O zaman hamımız bir yerdə, bütün Cənubi Qafqaz, o cümlədən Türkiyə, hamımız birlikdə Böyük Qərbə inteqrasiya eləyəcək, Avropa Birliyinə, NATO-ya inteqrasiya eləyəcək və bu böyük bir imkanlar açır hər birimizin, o cümlədən Ermənistanın qarşısında. Paşinyan bunu dərk eləyib və başa düşür ki, bu yolu getməkdən ötürü Rusiya ilə qırılmaq lazım. Rusiya ilə qırılmaqdan ötürü
Qarabağdan qırılmaq lazımdır. Çünki Qarabağı Rusiyanın himayəsi olmadan indiki status quo-da belə deyə ən azı mübahisələndirilmiş şəkildə saxlamağa Ermənistanın gücü, resursu çatmaz. Onu mübahisələndirəcək gücü, qüvvəti Ermənistana Rusiya verir. Amma o da qoyur tərəzinin gözündə baxır. 30 il ərzində bizə real olaraq heç nə qazandırmamış, ölkəmizi Rusiyadan hər tərəfli asılı vəziyyətə salmış, ölkəmizin dünyaya açılışına əngəl olmuş, demokratikləşməsinə əngəl olmuş Qarabağ siyasəti, bu avantürist siyasət davam etsə, bundan sonra da biz nə əldə edəcəyik? Onsuz da Qarabağı ala bilmirik Azərbaycandan. Onlar bunu düşünməlidir, düşünürlər. O zaman biz deməli indiki Rusiyadan asılı siyasəti davam eləməklə Ermənistanı ancaq dalana aparıb çıxarda bilərik. Bunu Paşinyan başa düşür və öz həmvətənlərinə cəsarət eləyib bunu deyir. Amma etiraf eləmək lazım ki, bu əlbəttə cəsarətli mövqeyidir. Çünki uzun illər ərzində həm erməni millətçi dairələri, indi bunun hamısını da mən Rusiyanın üzərinə qoymaq istəmirəm bu məsuliyyəti. Ermənistanın özündə də millətçi, revanşist, terroru belə deyək, vasitə kimi görən bu yaxınlarda nə idi o abidə qoydular o terrorçulara Yerevanda? Deməli ki, bu elə-belə məsələ deyil. Erməni xalqının içində artıq bu 100 il ərzində aparılmış o daşnaq üstündən üzü bəri gələn o təbliğat öz işini görüb və o xəstə millətçi, şovinist bir yanaşma ilə Qarabağ uğrunda Azərbaycanla savaşmaq bir milli ideyaya çevrilib xeyir adam üçün və ona qarşı açıq mövqe qoymaq cəsarətli mövqeydir. Bunu etiraf eləmək lazımdır ki, son 30 ilin tarixində bir dəfə Ter Petrosyan belə bir mövqe qoydu ortalığa, o yaxşı qutarmadı. Biz bilirik hamımız o nə ilə qutardı, devirdilər Ter Petrosyanı. İndi ikinci dəfədir ki, Paşinyan belə bir mövqe qoyur ortalığa, onu da devirə bilərlər mi? Devirə bilərlər. Sizin də dediyiniz kimi, Qarabağdakı separatçılar dərhal yığışıblar o dırnaqarası parlamentlərində çox sərt bir mövqə qoyublar Paşinyana qarşı. Çox açıq şəkildə deyiblər ki, onlar güya öz dövlətçilikləri varmış, o dövlətçilikdən vaz keçməyəcəklərmiş, Paşinyanı çox sərt bir dillə tənqid ediblər, Azərbaycanla heç bir halda inteqrasiya etməyəcəklərini bəyan ediblər və həmin o qondarma qurumun bütün qolları, qanadları hamısı o mövqədən çıxış ediblər. Parlamentin sədri, həmin o keçmiş dövlət naziri Vardanyan, deputatlar hamısı o mövqədən çıxış ediblər və bu bir daha nəyi göstərdi? Biz həmin o 9 noyabr 2020-ci il üç tərəfli razılaşması əldə olunanda deyirdikmi ki, bizim içimizdə Rusiya özünün nüfuz dairəsini formalaşdırır. Özünün konkret olaraq belə deyək, bir əlində bir vasitə, 5-ci kolon olaraq həmin o Qarabağdakı separatçıları təşkilatlandırır. Onları boş yerə özlərinin Rusiyanın pulu ilə qaytarmadılar Qarabağa. Onlara boş yerə ev-eşi tikib təmir eləyib vermədilər. Bunun hamısı Rusiyanın dərin dövlət siyasəti idi ki, Qarabağı birbaşa Rusiyaya bağlasınlar, Ermənistandan qoparsınlar, Rusiyaya bağlasınlar və lazım olanda nəinki Azərbaycana qarşı, Ermənistana qarşı da istifadə eləsinlər. Əziz həmvətənlər, son 2 ildə xatırlayın, mən nə qədər bu barədə danışmışam ki, İlham Əliyevin 9 noyabrdakı səhvi üzündən o Qarabağdakı separatizmin kökü kəsilmədi. O bir neçə gün qətiyyət göstərilmədi və orada qurulan, yenidən bərpa olunan həmin oyuncaq rejim nəinki Azərbaycana qarşı, Ermənistana qarşı da istifadə olunacaq. Bu gün gəlib çatdı. Bu günləri həmin o oyuncaq rejimdən, Rusiyanın himayəsi ilə qurulmuş həmin o qondarma qurumdan həm Azərbaycana qarşı, həm Ermənistana qarşı istifadə olunur. Konkret halda artıq Ermənistana qarşı, Paşinyana qarşı istifadə olunur. Amma bununla bitməyəcək məsələ. Sarkisyan başda olmaqla Ermənistanın özündəki bütün Rusiya pərəs, revanşist qüvvələr də qalxıblar ayağa. Bir daha vurğulayıram ki, əslində bu təzə xəbər deyil. Paşinyan payızdan deyir ki, Azərbaycanın ərazi bütövlüyünü biz tanımalıyıq. Bəs nəyə görə indi bütün yeni bir dalğa yaranıb? Çünki artıq Rusiya başa düşür ki, Ermənistanı öz orbitində saxlamağa vasitəsi qalmayıb. Məsələn, Praqa bəyannaməsindən sonra 7 oktyabr 2022-ci ildə Putin hələ düşünürdü ki, onun bir resursu var. Valdai forumunda açıq müraciət elədi erməni xalqına ki, biləsiz, əgər maliyyə olunmasa, əgər qəbullansanız, Vaşinqton planı ilə Qarabağ Azərbaycanın qalacaq. Azərbaycanda olacaq, Azərbaycanın suverenliyi təmin olunacaq Qarabağda. Bilin bunu. Razılaşsaz, mənim də imkanım olmayacaq bu işi pozmağa.
O zaman hələ ümidi var idi ki, Putinin məhz ermənilər bu işi pozacaqlar. Və müəyyən qədər də o zaman Putin nail oldu. Ermənistanda da, Azərbaycanda da hələ Rusiyanın 5-ci kolonu var. Görün, oktyabr ayından indi nə qədər vaxt keçib. Brüssel prosesi pozuldu, indi-indi bərpa olunur Brüssel prosesi. Ona görə o zaman hələ Rusiyanın resursu var idi. Amma indi axı Rusiyanın resursu qalmayıb. Rusiya gördü ki, Vaşinqtonda keçirilən o 4 günlük xarici işlər nazirlərinin görüşündən sonra artıq hər şey tənzimlənib. Taktiki hər şey tənzimlənib və ona görə də artıq Rusiya sonuncu patronlarını atır. Qarabağdakı separatçılara mesaj verir ki, Qarabağdakı separatçılar qalxsınlar ayağa, Qarabağdakı separatçılar, Ermənistandakı separatçılarla bir yerdə onlar Paşinyanı durdursunlar, bacarsalar devirsinlər. Bəs Azərbaycan bu vəziyyətdə nə etməlidir? Azərbaycan da özündə güc tapıb Rusiyanın orbitindən aralanmalıdır. Azərbaycan bir mənalı şəkildə yaranmış fürsəti istifadə edib Ermənistanla qarşılıqlı şəkildə ərazi bütövlüyünü tanımaq prinsipi ilə bu məsələdə öz həllini tapmalıdır. Azərbaycanın da başqa yolu yoxdur. Ona görə də buna getmək lazımdır. Biz imkan verməli deyirik ki, Paşinyan növbəti dəfədə Terpetrasiyanın taleyini yaşasın. Ona görə Azərbaycan tərəfindən müvafiq addım atılmalıdır. Nə olmalıdır bu addım? Ermənistanın ərazi bütövlüyünü tanımaq və Azərbaycanın demokratikləşməsini təmin etmək yolu ilə Qarabağdakı erməni əhalinin də təhlükəsizliyinə təminat yaratmaq. Paşinyanın indi bir argumenti qalır ki, öz xalqına izah etməlidir ki, Qarabağdakı erməni əhalini, onlar separatçılar da olsa, vaxtilə müharibə cinayəti törətmiş olsalar da, onları indi qorumaq onun borcudur. Onlara müəyyən təminat olmalıdır. O təminat nə ola bilər? Azərbaycanda işlək konstitusiya, işlək demokratiya, bizim hamımızın hüquqlarımız Azərbaycanda təmin olunanda Qarabağda yaşayan ermənilərin də hüquqları təmin olunacaq. Ona görə də Azərbaycan hökuməti bu işin doğrudan da sülhlə başa çatması üçün, Rusiyanın regiondan çıxarılması üçün ləngimədən bu prosesi aparmalıdır və bu prosesin məntiqi nəticə verə bilməsi üçün paralel olaraq ölkənin daxili siyasətində açılım olmalıdır, hüququn üstünlüyü təmin olunmalıdır, etnik, milli, dini mənsubiyyətindən asılı olmayaraq hər kəsin konstitusion hüquqları təmin olunmalıdır, o cümlədən erməni milli azlığının da fərdlərinin hüquqları təmin olunmalıdır və bu yaranmış tarix fürsətdən istifadə edib Azərbaycanla Ermənistan sülh sazişi imzalayıb Rusiyanın orbitindən xilas olmalı və Cənubi Qafqazda yeni bir dövrün açılımı başlamalıdır.